Gənclər və İdman Naziri Azad Rəhimov ömrünün 56-cı baharında həyatla vidalaşdı. Sona qədər xəstəliklə mübarizə aparsa da, taleyin hökmünü dəyişmək mümkün olmur. 15 il Gənclər və İdman Naziri kimi fəaliyyət göstərən Azad Rəhimov bir çox böyük tədbirlərin, yarışların təşkilində mühüm rol oynadı. Bu il Tokyo'da keçiriləcək Olimpiya oyunlarında Azərbaycan nümayəndə heyətinə rəhbərlik etməliydi, amma ömür vəfa etmədi. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Gənclər və İdman Naziri Azad Rəhimovun vəfatı ilə əlaqədar nekroloq imzalayıb. Gənclər və İdmançıların Naziri Azad Rəhimov haqqında keçmiş zamanda danışmaq çox çətindir. Dostların hörmətini, işçilərin rəğbətini, gənclərin və idmançıların sevgisini qazanan Azad müəllimin ruhu da gənc idi. Rəhimovlar nəsillikcə Azərbaycançılığa, dövlətçiliyə xidmət edib. Hələ 100 il əvvəl Şərqdə ilk demokratik cümhuriyyəti quranlardan biri Əhməd bəy Ağaoğlunun nəslindən idi Azad Rəhimov. Babası Sadıq Rəhimov 50-ci illərdə Nazirlər Sovetinin sədri, 70-lərdə isə Yüngül Sənaye Naziri postunu tutub. Yəqin bu genetik faktorlar Azad Rəhimovun dövlətçiliyə sədaqətlə xidmət etməsinə, kollektiv və cəmiyyətdə nüfuz qazanmasına təkan vermişdi. Heç kimə qarşı laqeyd olmayan Azad müəllim hər zaman səmimi idi. Elə buna görə də onun bütün sevgiləri qarşılıqlı idi. Həm hərfi, həm də mənəvi mənada böyük insan idi. Son illərdə Azərbaycanda idmanın inkişafında dövlət tərəfindən qarşıya qoyulan məqsədlərin yerinə yetirilməsində mühüm rol oynayaraq bu sahənin hər tərəfli inkişafına öz töhfəsini verib. Nazir Azad Rəhimov Avropa tarixində ilk dəfə təşkil olunan və 2015-ci ildə Bakıda keçirilən birinci Avropa oyunlarının yüksək səviyyədə icra olunmasında xüsusi xidmətlər göstərib. Onun fəaliyyət dövrü 2012-ci ildə 17 yaşında qızlar arasında futbol üzrə Avropa çempionatının final mərhələsinin Bakıda keçirilməsi, ölkəmizin tarixində ilk dəfə olaraq Bakı şəhərinin 2016-cı il yay olimpiya oyunlarına, daha sonra 2020-ci il yay olimpiya oyunlarına ev sahibi etmək hüququnda mübarizəyə qoşulması, 2016-cı il 17-19 iyun tarixlərində Bakının Formula 1 idmanı üzrə Avropa Grand Prix-sinin keçiriləcəyi şəhərlər sırasına daxil olması, 2017-ci ildə 4-cü İslam Həmrəliyi oyunlarının Bakıda keçirilməsi və s. idman siyasətinin mühüm hadisələri kimi də yadda qalıb. Azad Rəhimovun idman və gənclərlə iş üzrə fəaliyyəti yüksək qiymətləndirilib. O, Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə Şöhrət Ordeni, birinci dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilib. Azad Rəhimov dünən Bakı vaxtı ilə saat 22:45-də ağciyər xərçəngindən müalicə aldığı Amerika Birləşmiş Ştatlarında dünyasını dəyişib. Yaxınları həyat eşqi ilə seçilən nazirin Frank Sinatra'nın ifa etdiyi My Way, mənim yolum mahnısını necə çox sevdiyini bilir. Təəssüf, ömür yolu 56 il sürdü. Amma Azad Rəhimov onu tanıyan hər bir kəsin yaddaşında daim yaşayacaq. Allah rəhmət eləsin. Sənan Şəfizadə, ATV Xəbər.